Neftçi indiyədək Qarabağla 87 çempionat maçında qarşılaşıb. Bu oyunlardan 23-ündə qalib gələn Ağqaralar 34 görüşdə məğlub olub. 30 maçda isə heç-heçə qeydə aldı. Rəqib qapısından 79 top keçirən komandamız öz qapısından 104 top buraxıb. Ötən mövsüm Ağdam təmsilçisi ilə keçirdiyimiz 4 oyunun hamısında uduzmuşuq. 2021-ci il sentyabrın 12-sində Baksel Arenada 1-2, oktyabrın 30-unda Azərsun Arenada 0-4, bu il fevralın 7-sində Baksel Arenada 1-2, mayın 21-ində Azərsun Arenada 1-4 hesabı qeydə aldı. Yay təlim məşq toplanışını Avstriyada keçirən Qarabağ hazırlıq müddəti ərzində 3 yoldaşlıq oyunu keçirib. İlk maçda Rumıniyanın Botoşani kollektivi üzərində 4-0 hesaflı qələbə qazanan Ağdam təmsilçisi, daha sonra Holstein Kiel və Universitatia Krayova komandaları ilə müvafiq olaraq 2-2 və 1-1-lik heç-heçəyə razılaşıb. Yay transfer dövründə heyətinə Marko Yankovic və Julio Romano cəlb edən Qarabağ kollektivi, həmçinin Gürcüstanlı qapçı Luka Qugeşaşvilinin də transfer hüququna yiyələnib. Qeyd edək ki, Premier Liqanın 8-ci turu çərçivəsində oktyabrın 1-də Azərsun Arenada başlayacaq Qarabağ Neftçi oyunu saat 18:00-da başlanacaq.